Forumda startap layihələrinin maliyyələşdirilməsi, bağçılıq, intensiv tütünçülük, arıçılıq təsərrüfatlarının və digər nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib. Kiçik həcmli investisiya layihələrinin ümumi dəyərinin 100%-ə hissəsi dövlətin güzəştli kreditləri hesabına maliyyələşəcək. Layihələrdən biri də Qax rayonunda icra olunur. Ümumi ərazisi 2100 hektardan torpaq sahəsi olan bu aqroparklarda 2400 bağçılıq heyvandarlıq təsərrüfatı, əkinçilik təsərrüfatı, yem istehsalı zavodunun yaradılması nəzərdə tutulur. Həmçinin Qax rayonunda balın emalı və sənaye üsulu ilə qablaşdırılması üzrə müasir müəssisənin yaradılması da planlaşdırılır. Forum çərçivəsində Şəki Zaqatala İqtisadi rayonunda fəaliyyət göstərən sahibkarlara 1 milyon manatdan çox güzəştli kredit verilib. Verilən kreditlər əsasən aqropark, heyvandarlıq və s. sahələrinin inkişafına yönəldiləcək və 100-ə yaxın yeni iş yerinin yaradılmasına imkan verəcək. Süd emalı və ət məhsulları emalı sexləri bugünkü üçün istismara tam hazır və nümunə üçün buraxılış məhsulları dolmuşdur, yüksək keyfiyyətlidir. Bu ilin ötən dövr ərzində fondun vəsaitləri hesabına sahibkarlıq subyektlərinin ümumi dəyəri 155 milyon manat olan investisiya layihələrinin maliyyələşdirilməsinə 19 milyon manat güzəştli kredit verilib. Pərvanə Mustafayeva, Mübariz Məmmədov, Qax.